şəhərində, Bakı şəhərində, dördü də Bakı şəhərində yerləşən xəstəxanalardır. Və məhz buna görə biz bugün Gürcüstanın kliniki və eksperimental kardiologiya institutunun direktoru ilə əlaqə saxladıq. Müqayisə üçün Gürcüstanda vəziyyət necədir? Bunu dəqiqləşdirmək istədi və məlum oldu ki, orada hal-hazırda 6 klinik var ki, kardiyocərrahi əməliyyatlar aparır. 4-ü Tiflisdə, biri Batumidə, biri Kutaisdə və 6 əlavə klinika ki, orada angiografiya edilir. Yəni toplamda 12 invaziv metodlardan istifadəsi ilə klinikalar var. Bizim regionlarımızda vəziyyət necədir? Bugün, siz deyirsiniz, bu da maraqlı olar. Bugün regionlarda artıq Naxçıvanda, Naxçıvan Muxtar Respublikasında 2 ildən bəridir ki, aktiv bir şəkildə açıq ürək əməliyyatları aparılır. 350-dən çox angiografiya müayinəsi aparılıb, 99 dənə açıq ürək əməliyyatı aparılıb və eləcə də regionlarda. Lənkəranda 1996-cı ildə, Qəbələdə, Zakatalada, bu ayın sonunda Əli Bayramlıda, bu ayın sonunda yenə prezidentimiz tərəfindən açılan Zakatala və ən son açılan mərkəz Qazaxda açılan mərkəzdə də ayın 24-ündə yenə açıq ürək əməliyyatı 25-26 tarixlərində də açıq ürək əməliyyatlarına başlayacaq. Burada hadisə nədir? Bir reallığımızı ortaya qoymamız lazımdır. Yəni, bəli, var, müqayisə gedirik Gürcüstanda, başqa ölkələrdə, nə qədər də Avropada. Yox, həqiqət nədir? Bugün ölkəmizdə açıq ürək əməliyyatlarını tətbiq eləyə biləcək potensiala sahib xəstəxana sayı ən azından 20-nin üzərindədir. Bugün o mərkəzlərin hamısında bu əməliyyatlara başlana bilər. Amma ən böyük problemlərin başında kadr əksikliyidir. Çünki ölkədə bugün həqiqətlər ortaya qoyulduğu zaman ki, mərkəzlər var, bəli, bu mərkəzlərdə çalışacaq kadrlar. Kadrlar dediyin zaman sadəcə bir invaziv kardioloqu və ya bir cərrahından getmir söhbət. Bunun altında bu komandanın bütünü var ki, bunun altında xüsusi ixtisaslaşmış perifizioloqlardır, xüsusi ixtisaslaşmış anesteziyoloqlardır, reanimatoloqlardır. Ayrıca tibb bacılarının Azərbaycanda biraz geridə buraxılıb bunların tibbdəki olan yeri ki, dünyada bu işin %50-50% əgər həkimlərin üzərində isə yüküm ən böyük hissəsi tibb bacılarındadır ki, ciddi bir şəkildə ixtisaslaşma kursları davam olunur. Bu da çox vacib məqamdır. Dövlət Neft Şirkətinin xəstəxanaları olaraq bugün ən azından istər Profesor Erman Nomazza timsalında, reanimasiyalar üzrə. İstər Profesor Ahmet Memiş kimi bir insanın radiologiyalar üzrə, eləcə də cərrahiyyə və kardiyoloq üzrə bu regionlardan gəlmiş ixtisaslar üzərində qısa müddətli 3 aylıq, 6 aylıq, 1 illik əlbəttə ki kurslarla bunları bəlli bir səviyyəyə getirib yenidən bu rayonlarda fəaliyyətini göstərmək üçün göndərmək kimi imkanı istifadə edirik. Amma gələcəkdə inanıram ki görülməsi gərəkən çox işlər var. Çünki bu kurslardan birində bizim əməkdaşlar da iştirak edib, onlardan bir sujet hazırlayıblar. Gəlin ona birlikdə baxaq. Konfransın son iki gününün ekokardiografiya sahəsinə həsr edilmiş xüsusi kurs kimi keçirilməsi nəzərdə tutulmuşdu. Tibb təhsilinin daim davamlı olması ideyasına əsaslanan bu kurslar Mərkəzi Neftçilər Xəstəxanasında keçirildi. Kurs zamanı ekokardiografiya məlumatlarından istifadə məsələləri başda olmaqla ən mürəkkəb qüsurların diaqnozuna qədər bir çox mövzuların fikir mübadiləsi aparıldı. Bununla bağlı keçirilən kurslarda paytaxt həkimləri ilə yanaşı müxtəlif bölgələrdən gələn həkim kardioloqlar da iştirak edirdilər. Artıq 4-cü gündür ki, burada Neftçilər Xəstəxanasında invaziv kardiologiya və ekokardiografiya kursları keçirilir. Mən deyərdim ki, bu çox önəmli kurslardır. Yəni, bugünkü praktik həkim üçün, praktika ilə məşğul olan kardioloq üçün çox önəmli bir kurslardır. Çünki biz əvvəldən ümumiyyətlə elə götürəndə Respublikamızda bizim ayrıca kardioloqlarımızdan ayrıca ekokardiografik kurslar keçirilmir. Ümumiyyətlə belə kurslar var, funksional diaqnostika kursları, ancaq ekokardiografik kurslar keçirilmir. Və bugünkü kardiologiyada ekokardiografiyanın çox mühüm əhəmiyyəti var. Və belə bu təşəbbüs çox gözəl təşəbbüsdür. Və bugünkü gündə biz həkimlərə, praktik həkimlərə ekokardiografiya haqqında çox mühüm məlumatlar verildi. Sırf eko üzrə məlumatlar geniş olduğuna görə burada çox şeylər öyrəndi. Həm qapaq çaşmazlıqlarının defektləri, eyni zamanda perikardda mayenin olmasına, onun diferensiasiya olması haqqında geniş məlumatlar verdi. Yəni bu birinci dəfə deyil, biz aprel ayında da bu konfransda iştirak elədik.
aprel ayında da çok geniş məlumatlar verdi. Ümid edirəm ki, bu davamlı olacaq. İnşallah yaxşı da nəticələr, sonuçlar olar. Konfransı təşkil edənlərə ilk öncə təşəkkürümü bildirirəm. Çünki həkim üçün lazım olan bütün məlumatlar, ən əsası kardioloqlar üçün lazım olan bütün məlumatlar buradan biz götürdük. Ekokardiografiya kursları təşkil olundu 2 gün ərzində. Ən əsası bizim üçün lazım olan. Və bu gələn həkimlərə öz təşəkkürümü bildirirəm. Bizə belə məlumatlar verdiyinə görə. Bu kurslar hem teorik hem de pratik deneyimlerin, farklı merkezlerde yapılan hastalarla ilgili çalışmaların birbirlerimize aktarılması ve kendi tecrübelerimizi paylaşmak açısından çok önemlidir. Dolayısıyla sürekli yapılması gerekir belirli aralarla. Maşallah, görün rayonlarımızda nə qədər öz sənətinə vurğun insanlarımız, mütəxəssislərimiz var və hiss olunur ki, bu kurslarda bu bilik istəyi o qədər yüksəkdir ki, həvəslə orada iştirak ediblər. Və Mərkəz Neftçilər Xəstəxanasında bu gün məktəbin yaranması çox mühüm bir məsələdir. Və bugün, belə deyək, dünyada, regionda tanınmış mütəxəssislərin, Profesor Ahmet Memişin, Profesor Erman Mazdan iştirak etməsi bu məktəbdə və daimə burada olması çox böyük bir haldır. Bir profesor burada iştirak eləmir, amma onun da fikirləri var. Mən istəyərdim ki, bizim rejissorumuz həmin sürəti də diqqətə, onun sözlərini diqqətimizə çatdırsın. Buyurun. Bura gəlməkdə məqsədimiz Roma Universitetinin Neftçilər Xəstəxanası ilə quracağı iş birliyidir. Quracağımız bu iş birliyinin daxilinə hər gün müəssisə arasında bir sıra əməliyyatların keçirilməsi nəzərdə tutulur. Həmçinin gələcəkdə hər kim müəssisə arasında gedən bu birgə iş zamanı gənc həkimlərin biliklərinin daha da artırılması nəzərdə tutulur. Onu da qeyd etmək istəyirəm ki, Neftçilər Xəstəxanasında iş çox yaxşı səviyyədə qurulub və həkimlərin praktikası məni çox qane edir. Birgə görəcəyimiz iş həm də ondan ibarət olacaq ki, gələcəkdə Roma Universitetindən bura, Azərbaycana müxtəlif həkimlərdən ibarət qruplar gələcək və bir sıra əməliyyatlarla yanaşı elmi praktiki iş görmək nəzərdə tutulur. Proqrama o da daxildir ki, vaxtaşırı Neftçilər Xəstəxanasının həkimləri, yəni cavan kadrlar Roma Universitetinə gələcəklər və öz praktikalarını daha da artıracaqlar. Eləcə də bu proqramda müxtəlif konferanslar təşkil ediləcək. Dəqiq deyə bilmərəm ki, bu konferanslar mütləq Romada olacaq. Vaxt aşırı bu İtaliyada və Azərbaycanda da keçirilə bilər. Beləliklə, Mərkəz Neftçilər Xəstəxanasının Roma Universiteti ilə sazişi var. Bunun nəticəsi olaraq artıq xəstəxanada bir məktəb fəaliyyət göstərir və mən o məktəbin perspektivləri haqqında Profesor Mazdadan bir neçə kəlmə söz eşitmək istəyirəm. Yes, inside the cooperation between bu birgə əməkdaşlıq içində there will be a creation of a permanent school of intensive care, for example. Burada yəni ki, gələcəkdə invaziv kardiologiya və reanimasiya arasında qurulacaq məktəb barədə işlər görüləcək. And we in this program will be bu proqram çərçivəsində çox önəm daşıyan odur ki, biz doktorların səviyyəsini, yəni ki, bilik səviyyələrini də artıra biləcəyik. Bəli, həkimlərin mübadiləsi gedəcək. Doktor will go to Rome. And Italian doctor will come. Xəstəxanalar Rimə gedəcək, İtaliyaya gedəcək, öyrənmək üçün oradan da həkimlər Bakıya gedəcək. Thank you very much. I appreciate. Bizim auditoriyada nə kimi fikirlər, suallar? Buyurun. İdris müəllim, buyurun.